Sayın Cumhurbaşkanımız, Azerbaycan'dan buraya sıkıntısını anlatmaya gelen yoldaşımız, kardeşimiz bizim tüm sıkıntılarını gidermek için sana müracaat etmiş. Dünya mazlumlarının lideri olarak bu kardeşimizin de yanında olup sıkıntılarını gitmeni vatandaşımız olarak rica ediyoruz. Hörmətli Rəcəb Tayyip Erdoğan, mən bugün Türkiyə Ankara'ya gəlir sizə müraciət etməyimin səbəbi odur ki, bu plakatda götürüb yazmışam ki, burada mənə kömək edin. Tarix boyu həmişə Türkiyə, Azərbaycan qardaş dövlət olub. Həmişə demiş ki, iki dövlət bir millətdir və həmişə Azərbaycan yanında olub Türkiyə. Bunu misal olaraq, Azərbaycan dövləti ilk dəfə müstəqilliyi əldə edəndə, onun müstəqilliyini tanıyan Türkiyə dövləti olmuşdur və siz bir ay öncə bundan əvvəl Amerika Birləşmiş Ştatlarında BMT-nin toplantısında Qarabağın Azərbaycan torpağı olması, ermənilər tərəfindən işğal olması deməyinizlə bir daha göstərdi ki, Türkiyə Azərbaycanın dostudur və qardaş dövlətdir. Bundan da əlavə mən sizə müraciət etməyimin səbəbi, bu plakatda yazmağın səbəbi odur ki, Türkiyə həmişə dünyada barışın, sülhün tərəfdarı olmuş, məzlumlara qapı açan bir dövlətdir və buna da misal olaraq barış planı əməliyyatını göstərmək olar. Mən bu dövlətə gəlib sizdən kömək istəyirəm ki, mən də haqqı tapdalanmış Azərbaycandan, qardaş dövlətdən gələn Azəri Türkiyəm, tapdalanmış haqqımın, pozulmuş hüquqlarımın bərqərar olunması üçün mənə köməkli edin. Mənim səsimin Azərbaycanın prezidenti İlham Əliyevə, sizin qardaşınız İlham Əliyevə, Azərbaycanın vitse-prezidenti Mehriban xanım Əliyevə çatmağa da mənə kömək edin. Belə ki, Bakıda tikinti şirkətinin rəhbəri, bu iki dövlətin, bir millətin qatı düşməni olan, ermənilərlə dostluq edən Fərhad Abbasov, etibarına məcələ onun işin aparan Azərbaycanda Yahudi cəmiyyətinin sədr mavini Yevgen Anatolis Bresenyan və elədiyi dələduzluğu əməllərinə görə, prokurorluqdan qovulmuş Əli Mahmudovun qanuna zidd əməllərinə görədir. Mən onların mənə etdiyi haqsızlıqlara görə həmişə şikayət edən zaman, bu iki il ərzində şikayət edən zaman, mənə həmişə hədə qorxu gələn, mənəvi psixi təzyiqlərə məruz qoyan, o şirkətin qanunsuz əməllərinə örtbasdır etməyə çalışan, onlara kömək duran, kömək edən, arxa duran, hətta məni ləkələyib belə tutdurmaqdan çəkinməyən mənim qonşum prezident aparatının işçisi Gülnar Rəsulova, Nəsim rayon prokurorluğunun prokuroru Salman Məmmədli, onun işçiləri Asman Məllim, Ramiz Məllim, 20-ci polis bölməsinin əməkdaşı Elnur Məllim, Bakı prokurorluqlarının əməkdaşı Azər Məllim, Mehman Məllim, Xəyala xanım, Əbülfət Məllim, Tariyev Məllim və prokurorluğun korrupsiya qarşı mübarizə idarəsinin əməkdaşı Zamir Məllim, idarə rəisi isə Heydər Məllimin qanunazidd əməllərinə görədir. Mən 2 ildir ki, artıq Azərbaycandan müraciət etmədiyim orqanlar qalmayıb, dəfələrlə video müraciət etmişəm Azərbaycanın prezidenti İlham Əliyev və Mehriban xanıma vitse-prezidentə, lakin bu xain məmurlar tərəfindən həmişə bu işlər örtbasdır edilmiş və şirkətin qanunazidd əməllərin hamısının demək olar ki, örtbasdır edib şirkətə arxa durmuşlar. Və mən bunları sübuta yetirmək üçün orada olan bütün sənədləri, video yazılarını, hamısını yazdığım ərizələrin surətlərini gətirmişəm ki, bura xahiş edirəm mənə qəbul edin ki, bir Azəri Türkünə kömək edin, mənim səsimi İlham Əliyevə çatmaqda mənə kömək edin. Hörmətli Rəcəb Tayyip Erdoğan, mən bu işdə yanaşı sizinlə bərabər Türkiyənin bütün dövlət orqanlarından, dövlət məmurlarından, Hakan Fidandan, Mövlüt Çavuşoğlundan, Binəli Yıldırımdan, bütün Millət Məclisinin vəkillərindən, Böyük Millət Məclisinin sədrindən, Türkiyənin bütün partiya rəhbərlərindən, eləcə də İstanbul Böyük Bələdiyyəsinin sədri Əkrəm İmanoğlundan, Azərbaycanlı iş adamı olan Mübariz Mənsubovdan, Türkiyənin bütün televiziya kanallarından, media qurumlarından kömək istəyirəm ki, mənim səsimi çatdırmaqda mənə kömək edin. Eləcə də bu sizinlə yanaşı, mən şan qüdrətli Türkiyə dövlətindən və bu qüdrətli Türkiyə dövlətində yaşayan 83 milyon Türkiyə vətəndaşından, bütün Türk qardaşlarından kömək istəyirəm ki, mənə olunan haqsızlıqların Azərbaycanın prezidenti İlham Əliyev və vitse prezidenti Mehriban xanıma çatmaqda mənə kömək edəsiniz. Və mən başda Rəcəb Tayyip Erdoğan olmaqla, atların çəkdiyim bütün dövlət məmurlarına, iş adamlarına, televiziya kanallarının əməkdaşlarına, partiya rəhbərlərinə və bu 83 milyon Türkiyə vətəndaşına, Türk qardaşlarıma Allahdan ən böyük nemət olan birincisi can sağlığı, uzun ömür işlərinizə uğurlar arzu edirəm. Qudrətli Türkiyə dövlətinə isə həmişə daha da güclü olmağı, qudrətli olmağı, öz düşmanlarına həmişə qalib gəlməsini, ay ulduzlu bayrağımızın isə həmişə daha da yüksəklərdə ucalanmasını arzu edirəm.